şirvan əlində, dil aç təll sazım şirvan əlində. Gəl gedək qaza bir salam verək, dur gedək qaza bir salam verək. Vaqif nə bir yerdə cıdır düzündə, Vaqif nə bir yerdə cıdır düzündə. Gözəl Qarabağa bir salam verək, gözəl Qarabağa bir salam verək. Belə bir mahnıdan sonra biz də səyyah olaraq Qazağa bir salam veririk. Bəli, səyyah sazlı söhbətli Qazaq elindədir. Bir zamanlar Oymaq, Sultanlıq, sonralar isə qəza mərkəzi olan Qazaq 1909-cu ildən şəhər statusu almış indi rayon mərkəzidir. Qazağın əsası 8-ci əsrdə Sərkərdə Mərvan İbn Məhəmməd tərəfindən qoyulmuşdur. 15-ci əsrin sonlarında Qazaq Sultanlığı yaradılıb, Səfəvilərin dövründə isə Qarabağ Bəylər Bəyliyinə daxil edilib. Azərbaycan Respublikasının inzibati rayonu olan Qazaq rayonu 1930-cu ildə avqustun 8-də təşkil edilmişdir. 1939-cu il yanvarın 24-də bir hissəsi yeni yaradılan Axstafa rayonuna verilmiş, 1959-cu il dekabrın 4-də isə Axstafa rayonu Qazaq rayonundan ayrılmışdır. Rayon Respublikanın qərbində, Kiçik Qafqazın şimal ətəklərində yerləşir. Rayonda dünya, ölkə və yerli əhəmiyyətli 112 tarixi abidə var. Onlardan 54-ü arxeoloji, 46-sı memarlıq, 7-si monumental tarixi abidə, 5-i dekorativ tətbiqi incəsənət abidələridir. Qazaqda hündürlük 1300 metrə çatır. Məşhur Göyəzən dağı da məhz buradadır. Faydalı qazıntılardan qızıl, seolit, vulkan külü, mişardaşı, bentonit gili, çınqıl, sement xammalı və s. Qazaq torpağında rast gəlmək olar. Qazaq kənd təsərrüfatı və sənaye rayonudur. Rayonun kənd təsərrüfatı üzümçülük, taxılçılıq və heyvandarlıq üzrə ixtisaslaşmışdır. Qazaq rayonunun sahəsi 699 kvadrat kilometr, əhalisi isə 85,4 min nəfərdir. Bakı-Qazaq arasındakı məsafə 470 kilometrdir. Avtomobil dövlət nömrə nişanı isə 35-dir.